Yanvarın 30'unda açılış olan Türkiye-Rusya birgə monitoring mərkəzi işğaldan azad olunan ərazilərlə bərabər regionda da təhlükəsizliyin təmin olunmasına xidmət edəcək. Bunu Reala Millət Vəkili Razi Nurullayev dedi. Bildirdi ki, mərkəz birgə fəaliyyət nəticəsində qarşısına duran vəzifə və tapşırıqların ötəsindən layiqincə gələcək, habelə bölgədə sülhün və sabitliyin təmin edilməsinə nail olacaq. Ümumiyyətlə, Türkiyənin Cənubi Qafqazda bu şəkildə rol alması region üçün də stabilliyin yaradılması üçün vacibdir və həm də ki, Azərbaycan vətəndaşlarının təskin olması üçün də böyük bir səbəbdir. Həqiqətən biz istəyirdik ki, Türkiyə Qafqazda olsun, xüsusən Azərbaycanda olsun və Türkiyə silahlıları da, Türkiyə əskərləri də Azərbaycanda olsun. Biz buna nail olduq və buna nail olmaq da o deməkdir ki, bundan sonraki Dağlıq Qarabağla bağlı gedən bütün proseslərin iştirakçısı həm də Türkiyə olacaq. Orada baş verən bütün qanunsuzluqlar olarsa, deyək ki, sülh məqamlar hansı kimisə, deyək ki, qeyri-qanuni olaraq ora keçirmək istəyəcəksə, kimlər üçünsə xüsusi bir şərait yaradacaqsa, təbii ki, artıq onlar da həm də Türkiyə tərəfinin müdaxiləsi ilə qarşılaşacaqlar. Onun üçün də mənə belə gəlir ki, burada bir nizam tərəzi məsələsi yarandı. Tərəzidir bu. Artıq burada bir balans yaranır və o balansın yaradılması üçün də Türkiyənin hərbiçiləri əhəmiyyətli rol oynayacaq. Bugünə qədər biz görürdük, Xankəndiyə erməniləri gətirib buraxırlar, başqa ölkələrdən gələn digər pasportlu şəxsləri buraxırlar, hərçənd ki, bu Azərbaycan ərazisidir və Laçın koridorundan keçsələr də onlar Azərbaycanın qanunlarına uyğun ora daxil olmalıdırlar. Mən ümid edirəm ki, Türkiyənin iştirakı ilə bundan sonra bütün bunların qarşısı alınacaq. Türkiyəli və Rusiyalı hərbi qulluqçuların atəşkəsə nəzarət üzrə birgə mərkəzdə fəaliyyəti geosiyasi arxitekturanın da yaradılmasında əsas rol oynayacaq. Bunu isə millət vəkili Cavid Osmanov dedi. Əlbəttə ki, sentyabr ayının 27-sindən başlanan və 44 gün davam edən vətən müharibəsindən sonra 10 noyabr tarixli Azərbaycan-Rusiya prezidentləri və Ermənistanın baş nazirinin birgə imzaladığı bəyanata uyğun olaraq Azərbaycanın tam ərazi bütövlüyü təmin olundu, Ermənistanın kapitulyasiyası elan olundu və bu birgə bəyanatda bölgədə yeni monitorinq mərkəzinin yaradılması və burada həm sülh məramlıların fəaliyyətinə nəzarət edilməsi, o cümlədən hər hansısa bir təxribat törədilərsə, onun qarşısını almaq məqsədi ilə həmən monitorinq mərkəzinin fəaliyyətinə başlanılmışdır. Və burada Rusiya ilə bərabər qardaş Türkiyənin bu bölgədə monitorinq mərkəzində təmsil olunması əlbəttə ki, ilk növbədə ölkə prezidenti cənab İlham Əliyevin qətiyyəti, prinsipiallığı mövqey ortalığa qoyduqdan sonra məhz qardaş Türkiyənin də hərbiçilərinin Cənubi Qafqazda monitorinq mərkəzində təmsil olunması bütövlükdə Azərbaycan xalqının milli mənafeyinə xidmət edir. Birincisi, qardaş ölkənin hərbiçilərinin monitorinq mərkəzində təmsil olunması erməni tərəfindən hər hansı bir təxribatın törədilməsinin dərhal qarşısının alınmasında çox vacib əmrdir. İkincisi, vətən müharibəsi bitdikdən sonra Azərbaycan yeni reallıqlar yaratdı. Bu reallıqların müəllifi əlbəttə ki, ilk növbədə möhtərəm cənab prezidentimiz, Müzəffər Əli başkomandanımız cənab İlham Əliyevdir. Və qardaş Türkiyənin də cənab prezidentimizin prinsipial mövqeyi ortalığa nümayiş elətdirdikdən sonra monitorinq mərkəzində təmsil olunması tam bu reallığı əks etdirir və artıq qardaş Türkiyənin hərbiçilərinin Cənubi Qafqazda olması əlbəttə ki, birbaşa Azərbaycan xalqının bir daha deyirəm ki, mənafeyinə uyğundur. Qeyd edək ki, birgə monitorinq mərkəzində hər iki ölkənin hər birindən 60 hərbi qulluqçu fəaliyyət göstərir.